Salamlar. Əgər siz abituriyentsizsə, tez-tez bu suallara rast gəlirsiniz. Hansı ixtisas qrupunu seçmisən, hansı ixtisasda və yaxud da ki, universitetdə təhsil almaq istəyirsən? Ətrafımızda demək olar ki, əksər insanlar, demək olar ki, hər kəs universitetdə təhsil alır və universitetdə təhsil almaq, ən azından bakalavra oxumaq demək olar ki, artıq bir ənənə formasına, bir trend, bir cərəyan formasına keçmişdir. Bəs gəlin görək insanlar ümumiyyətlə niyə universitetdə təhsil almalıdırlar? Mən bu videoda universitetdə təhsil almaq üçün 9 əsas səbəb barəsində danışacağam. Ekrana yaxın əyləşin. Yox, yaxın əyləşməyin, gözlərinizə ziyan olar. Universitetdə təhsil almaq üçün birinci səbəb odur ki, siz öz biliyinizi, bacarığınızı istədiyiniz ixtisas üzrə genişləndirirsiniz və bunu akademiklərlə, professor və müəllimlərlə birlikdə edirsiniz. Yəni, istədiyiniz bir ixtisasa daxil olmuşsunuzsa, deyək ki, bir, nə bilim, balıqçılıq, meşəçilik, iqtisadiyyat, biznes və yaxud da ki, mühəndislik, tip, hər hansı bir sahə üzrə oxuyursunuzsa, siz həmin sahəni bakalavr ərzində, 4-5 il ərzində dərindən oxumaq şansı əldə edirsiniz və bu 4-5 il ərzində siz müəllimləriniz, professorlarınızla birlikdə həmin sahəni akademik cəhətdən öyrənirsiniz, bu sahə üzrə müxtəlif araşdırmalar həyata keçirirsiniz, həmin sahədə biliyinizi, bacarığınızı, bilgilərinizi inkişaf etdirirsiniz və yüksək səviyyə, istədiyiniz səviyyəyə gətirib çatdırmaq şansı əldə edirsiniz. İkinci səbəb məncə gənclər üçün ən cazibədar olan səbəbdir. Bu odur ki, universitetdə oxumaq sizin üçün xaricə açılan bir qapıdır. Yəni siz universitetdə oxuduğunuz müddətdə exchange, mübadilə proqramlarına müraciət edərək Amerikada, Avropada, okeanın o birisi tərəflərində olan ölkələrə müraciət edərək gedib oradakı universitetlərdə bir semestrlik, iki semestrlik təhsil ala bilərsiniz və yaxud da ki, daha çox müddətli təhsil ala bilərsiniz. İstəsəz hətta bəzi mübadilə proqramlarında ikili bakalavr diplomlarda olur. Bakalavrda oxuduğunuz müddət ərzində siz xüsusi mübadilə proqramları ilə xaricə gedə bilirsiniz. Oradakı xaricdəki tələbə mühiti ilə tanış ola və onu təcrübədən keçirə bilərsiniz. Üçüncü səbəb isə odur ki, siz universitetdə təhsil aldığınız müddətdə gələcəkdə sizin kariyeranız, iş həyatınız üçün lazım olan bacarıqları əldə edirsiniz və inkişaf etdirirsiniz. Məsələn, kommunikasiya bacarıqları, problem solving, yəni problem həll etmə və yaxud da ki, teamwork, yəni komanda şəklində çalışmaq, time management, zamanı idarə etmək və bu kimi xüsusi bacarıqları əldə edirsiniz, inkişaf elətdirirsiniz və iş həyatına atılarkən artıq siz bu bacarıqlara yiyələnmiş olursunuz, hazır olursunuz və iş həyatında rahatlıqla iştirak edə bilirsiniz. Dördüncü səbəb isə odur ki, siz ilk dəfə həqiqi mənada öz azadlığınızı əldə edirsiniz. Bəzi tələbələr Bakıya, müxtəlif şəhərlərdən, rayonlardan, kəndlərdən gəlirlər, bəziləri isə elə Bakıda yaşayırlar, Bakıdan universitetlərə qəbul olub təhsil alırlar. Dövlətin verdiyi təqaüddən, universitetin verdiyi təqaüddən və yaxud da ki, bəzi şirkətlərin təqaüd proqramları olur. Onlara müraciət edib həmin təqaüd proqramlarını qazana və yüksək səviyyədə, yüksək, belə deyim, hətta maaş civarında olacaq bir təqaüdlər əldə edə bilərsiniz. Mütəxdə ki, siz də 3-4 təqaüd alasınız, amma əlbəttə ki, müraciət eləyin, təqaüd fürsəti görən kimi müraciət eləyin, imtihanlardan keçin və çalışın ki, çox təqaüd alasınız və yaxud da ki, praktikalara, təcrübə proqramlarına müraciət eləyin, təcrübə toplayın, öz pulunuzu qazanın və artıq siz ailənizdən pul istəmədiyiniz müddətdə sizin maddi azadlığınız yaranacaq. Bu da sizin şəxsiyyətinizin inkişafına birbaşa təsir edəcək. Artıq sizin özgüvəniniz və özünüzə inamınız çoxalacaq və şəxsiyyətiniz formalaşmağa başlayacaq. Beşinci səbəb isə odur ki, əgər siz universitet oxusaz, universitet oxumayanlara nisbətdə daha çox maaş, gəlir əldə etmə şansınız olacaq. 25-30 yaşındakı insanlar arasında universitet məzunu olanlar, universitet məzunu olmayanlara nisbətdə 30% daha çox gəlir, daha çox belə deyim, maaş əldə edir ki, bu da bir faktdır, bu da universitet oxumaq üçün bir motivasiyadır. Altıncı səbəb kimi onu deyə bilərəm ki, universitetdə oxumaq, tələbə həyatını təcrübədən keçirmək böyük bir özü nailiyyətdir, böyük bir həyat təcrübəsidir. Siz universitetdə oxuyarkən çox əylənəcəksiniz, dərslər olacaq, dərslər sizə çətinlik yaradacaq, sonra onların üstəsindən gələcəksiniz, onların üstündən gələndən sonra, o dərslərdə uğurlu olandan sonra özünüzü çox xoşbəxt, bir gözəl bir nailiyyət əldə etmiş kimi hiss edəcəksiniz, bu da sizə yaxşı təsir edəcək. Çox əylənəcəksiniz, öz xarakterinizə uyğun olan və olmayan insanlarla tanış olacaqsınız, onlardan nələrsə öyrənəcəksiniz. Həmçinin universitetlərdə tələbə klubları, cəmiyyətləri olur ki, siz öz maraq dairənizə uyğun olan kluba, cəmiyyətə müraciət edirsiniz. Orada o öz marağınız hər nədirsə, o hobiniz, marağınız nədirsə, onu inkişaf etdirə və o maraq dairəsində olan insanlarla birlikdə əylənə, gözəl vaxt keçirə bilərsiniz. Yeddinci səbəb odur ki, siz həyatınız boyunca davam edəcək
əlaqələr qura bilərsiniz. Məsəl üçün, universitetdə sizin elə bir qrup yoldaşınız, dostunuz, tanışınız ola bilər ki, siz bütün ömür boyu onunla əlaqə qurasınız, onunla çox keyfiyyətli, xoş vaxt keçirə bilərsiniz. Təkcə bir insan yox, bu bir neçə insan da ola bilər. Bu əlaqəniz bütün ömür boyu olmaya da bilər, 5 il, 10 il ola bilər. O insanla və yaxud da ki, insanlarla çox özünüzü yaxşı hiss edə bilərsiniz, özünüzü kəşf edə bilərsiniz, birlikdə gözəl işlər, gözəl vaxt keçirib, gözəl bir həyat yaşaya bilərsiniz. Bu da sizin sosial həyatınızı dəstəkləyəcək. Yəni, universitetdə oxumaq sizin sosial həyatınıza çox şey qatacaq. Hər cür dostunuz, tanışınız olacaq. Bu, sizin birbaşa şəxsi inkişafınıza gətirib çıxaracaq. 8-ci səbəb isə odur ki, sizin üçün iş tapmaq asan və rahat olacaq. Necə? Sizin müəllimləriniz və professorlarınız sizin yaxşı bacarıqla bilgili olduğunuz tərəfinizi görəcək və sizi xüsusi sahələrə yönəldə bilərlər ki, siz həmin sahələrdə uğurlu ola bilərsiniz və yaxud da ki, sizin qrup yoldaşlarınız, universitet tanışlarınız olacaq, onlarla əlaqə saxlayacaqsınız. Onlar hər hansı bir sizə uyğun iş elanları, vakansiyalar olanda sizə yönləndirəcəklər, sizə göndərəcəklər. Beləliklə, siz özünüzə uyğun olan işi daha asan, daha rahatlıqla tapa və həmin işdə uğur qazana bilərsiniz. 9-cu və sonuncu səbəbi isə odur ki, siz yeniliklər kəşf edəcəksiniz, yeni bilgilər və bacarıqlar əldə edəcəksiniz, yəni akademik sahədən əlavə dünyada olan bacarıqlara yiyələnəcəksiniz. Dünya dayanmadan inkişaf edir və dünyada dayanmadan bizim bildiyimiz, bilmədiyimiz minlərlə şey istehsal olunur və yaxud da ki, minlərlə yeni ideya kəşf olunur, üzə çıxarılır. Sizin universitetdə müəllimləriniz, dostlarınız, tanışlarınız, qrup yoldaşlarınız olacaq ki, dünyaya yeni bir şey təqdim olunanda gəlib o barədə müzakirə edəcəklər və sizin heç bir məlumatınız olmasa belə yeni məlumatlar əldə edəcəksiniz və daim inkişafda olan dünya ilə ayaqda qala biləcəksiniz, onunla ayaqlaşa biləcəksiniz. Və yaxud da ki, deyək ki, siz abitrientsiz, sonra universitet həyatına qədəm qoyursunuz, dünyada elə anlamlı cümlələr, fikirlər, kitablar, filmlər, yəni maraqlı sözlər, ideyalar, ideologiyalar vardır ki, o barədə sizin heç bir məlumatınız yoxdur deyə heç vaxt bu barədə araşdırmamısınız, heç vaxt bu barədə bilgi toplamamısınız. Universitetə daxil olarkən elə insanlar olacaq ki, xüsusi bir sahə üzrə araşdırmaları çox olmuş və yaxud da ki, o sahə üzrə araşdırma edən olacaqlar, intellektual insanlar olacaq və yaxud da siz onlara əlaqə saxlaya-saxlaya öz, belə deyim, dünya görüşünüzü, öz dünyaya baxışınızı dəyişdirə, dünyadan daha çox şey öyrənə biləcəksiniz. Məsələn, hər hansısa bir dostunuz sizə yeni bir kitab, yeni bir film məsləhət görəcək, siz ona baxacaqsınız, yeni bir şey öyrənəcəksiniz. Universitetdə tələbələr olacaq ki, bir yerə yığışıb xüsusi bir mövzunu müzakirə edəcəklər, öz fikirlərini paylaşıb fikir mübadiləsi edəcəklər. Siz də onlara qoşulub müzakirələrdə iştirak edə və yeni bilgilər əldə edə bilərsiniz. Bəli, bu qədər. Mənim sizə demək istədiyim əsas səbəblər bunlardır. Bu 9 səbəbdir. Əgər sizin də hər hansı bir fikriniz varsa, aşağıya şərh bölməsinə yaza bilərsiniz. Videonu bəyəndisə, aşağıya bəyənmə düyməsinə, like düyməsinə basa bilərsiniz və istəsəz əlbəttə ki, kanalıma abunə ola, subscribe düyməsinə basıb abunə ola bilərsiniz. İstəsəz Instagramdan da izləyə bilərsiniz. Özünüzə yaxşı baxın. Hələlik. Ciao.